Dəyərliz izləcilər, hər vaxtınız xeyir olsun. Şərifsadə prospektində perpendikulyar yerləşən 9 mərtəbəli Leynilqrad proyektli binada mənzilimiz satışa çıxmışdır. Mənzilimiz 3 otaqdan ibarətdir. 72 kvadrat metr ölçüyə malikdir. 9 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Yelçəkən skvoznoy mənzildir. Mənzilimizin təmirı yaxşı təmirdir, sadəcə döşəməsinə biraz əl gəzdirmək lazımdır. İndi isə ətraflı mənzilimizi sizə təqdim edirəm. Gördüyünüz hissə mənzilimizin giriş hol hissəsidir. Mənzil əşyalı da satıla bilər, əşyasız da satışa təklif oluna bilər. Qeyd edəcəyəm ki, qiymətə mənzilin əşyasız qiyməti daxildir. İstəyən olsa əşyaları da qiymətləndirib saxlamaq mümkündür. Bura mənzilimizin qonaq otağı. Geniş ölçülü qonaq otağımız var. Mənzilin artırması var artırma hesabına otaqlar çox geniş. Döşəməmiz laminatdır, istiləmə sistemimiz konveksiya sistemidir. Mənzilimizin qonaq otağını təqdim etdim. İndi isə keçək yataq otaqları və digər mətbəxləni sanitar qovşaqları ətraflı təqdimatına. Bura giriş xolossam isdir. Burda mənzilimizin yataq otağı yerləşir. Gördüyünüz şkaflar hamısı divara yığılma şkaflardır deyə onları çıxarmaq biraz problem olacaq. Yəni onlar qiymətləndirib saxlamaq mümkündür. Bura mənzilimizin yataq otağı. Bura da geniş olacaq, malikdir. Mənzilimiz orta blokda yerləşir, yəni uqlavoy deyil, yel çəkən skvoznoy mənzildir. İndi isə digər yataq otağını sizə təqdim edim. Bura isə mənzilimizin digər yataq otağı, eyvanımıza çıxışımız var. Qonaq otağımızdan da digər yataq otağımızdan da eyvanımıza çıxışımız var. Məzinin qabağı açıqdır. Günəşən tərəfdə yerləşir. Yataq otağımız. Bu kifayət qədər böy ölçülü otaqdır. Mənzilə baxıldıqdan sonra qiymətdə razlaşma olacaqdır. Endirim olacaqdır. İndi isə keçək mətbəximiz və sanitar qovşaqlarımızla ətraflı tanış olaq. Burda sanitar qovşağımız ayrı-ayrılıqda yerləşir. Burda isə digər sanitar qovşağımız yerləşir. Mənzil Leynilqrad layihəsidir, mənzildir. Mətbəximizdə də artırma olub, genişləndirilmiş mətbəx, mebelimiz yığılıb, yaşayışı tam hazır vəziyyətdədir. Burda isə mənzilimizdə şkaflar yığılıb, soyuducumuz burada yerləşdirilib. Mənzil haqqında bir daha ümumi məlumatı qeyd edim. Mənzilimiz Şərifsəidə prospektinə perpendikulyar olan 9 mərtəbədə yerləşir. 9-un 5-ci mərtəbəsi, qanuni 3 otaqdan ibarətdir. Leynilqrad layihəsidir. Orta blokdur, qulavoy deyil qiymət çəhp bölməsində qeyd olunacaqdır. Əlaqə üçün çəhp bölməsinə müraciət edin, orada əlaqə nömrəmiz də qeyd olunacaqdır. Siz də satışdan mənziliniz varsa, buyurub müraciət edə bilərsiniz. Həm video çəkilişini, həm də çatdışını təşkil edə bilərik. Videonu bəyənib kanala abunə olmağı unutmayın.